Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İyunun 1-də Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalansa şad olaram. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Mayın 3-də parlamentdə Ermənistan fraksiyasından olan deputat Qavim Manukyan baş nazirə ABŞ Azərbaycan Ermənistan habelə Rusiya-Azərbaycan-Ermənistan rəsmiləri arasında üçtərəfli görüşlə bağlı sual verib. Deputatın sualına cavab olaraq Nikol Paşinyan bildirib ki, onun artıq parlamenti təqdim etdikləri Vaşinqtonda müzakirə edilir. Masada Ermənistan-Azərbaycan sülh müqabiləsi ilə bağlı təkliflər sənədi var. Mən Xarici İşlər Nazirliyinə tapşırdım ki, sizi Azərbaycanın və Ermənistanın təklifləri ilə bu sənədlə tanış etsin. Siz istəmədiniz, baş nazir vurgulayıb. Müxalifətdən olan deputat həmçinin Praqada keçirilən görüş formatında Vaşinqtonda müzakirə olunan sənəd əsasında iyunun 1-də Kişinyovda Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasının mümkün olub-olmadığını soruşub. Belə olsaydı çox sevinərəm. Bunlar pis xəbərlər deyil, yaxşı xəbərlərdir. Danışıqlar davam etdiyi üçün deyəcəyim hər hansı müsbət və ya mənfi şərh onların gedişatına təsir edəcək. Mən Vaşinqtona səfər edən rəsmilərə dedim ki, sərbəst danışıqlar aparılsın və ictimaiyyətə açıqlanan fikirlərimiz çərçivəsində vurguladım. Siz bilməlisiniz ki, Azərbaycanla danışıqlar apardığımız sənədi mən imzalayacağım. Moskvada gecə saatlarında nə baş verir? 9 hərbi təyyarə uçdu. Rusiyanın paytaxtı Moskvada hazırda hərbi təyyarələr uçur. Konkretas xəbər verir ki, sosial şəbəkələrin Rusiya segmentində yayılan məlumatlara görə son yarım saat ərzində Moskvaya doğru 9-cu Rusiya hərbi təyyarəsi uçub. İstifadəçilər Moskvaya hərbi təyyarələrin aktiv hərəkətinə diqqət çəkiblər. O cümlədən Müdafiə Nazirliyi üçün istehsal edilmiş sonuncu Tu-154M Ra optik elektron kəşfiyyat üçün kəşfiyyat təyyarəsi Moskvaya doğru uçub. Moskvada gərginliyin nə ilə bağlı olduğunu açıqlanmayıb. Qeyd edək ki, dünən Kremlə dronlarla hücum olub. Rusiya tərəfi hücumlarda Ukraynanı ittiham edib. Ukrayna tərəfi isə hücumlarda onların əlinin olmadığını bildirib. Kremlin vurulmasının arxasında Kiyevdən daha çox Moskva görünür. Rusiya ictimai rəyinə Ukraynada itkilər hesabına olsa da, aparılan müharibənin lazımlığı bir daha göstərilir. Rusiyanın Kiyevə zərbələr endirməsi legitimləşdirilir. Dövlət Dumasında Zelenskinin ofisinin vurulması çağırışlar edilib. ABŞ başda olmaqla Qərb cəhbəsinə Ukraynanın onların istəyinin əksinə olaraq müharibənin arealını genişləndirdiyi mesajı verilir. Bununla Kiyevə olan inamı zəiflətməyə çalışırlar. Təkcə zərbələrin effektsiz olması yox, nəticələr də hücumda diqqəti Kremlin üzərinə cəmləyir. Bu hücumun 9 may paradından öncə olması da təsadüfi deyil. Bəllidir ki, Putin paradda müharibənin vacibliyindən və yeni hədəflərdən danışacaq. Kremlə hücum onun arqumentlərini gücləndirən amildir. Azərbaycan və Ermənistan ABŞ-ın vasitəsiliyi ilə sülh sazişi imzalasa, bu, Rusiyanın Cənubi Qafqazdan ayrılmasının başlanğıcı olacaq. Telegraf.com xəbər verir ki, bunu Ermənistanın Raparak qəzetinin analitiki Serob Marukyan yazıb. Ekspert Cənubi Qafqaz uğrunda rəqabətdə ABŞ-ın Rusiyaya qalib gəlməyə başladığını deyir. Mayın 1-də Vaşinqtonda başlayan Azərbaycan-ABŞ-Ermənistan danışıqları həftə boyu davam edəcək. Azərbaycan mətbuatına inansaq, o zaman Ermənistan-Azərbaycan münasibətlərinin tənzimlənməsi üçün yol xəritəsi qəbul olunacaq. Amerikanın səsi də yazır ki, münasibətlərin tənzimlənməsi sazişi sənədi üzrə danışıqlar aparılır. Amerika tərəfinin impulslarına və nəşrlərinə əsaslanaraq deyə bilərik ki, Vaşinqton Qarabağ məsələsinin həllində ciddi təşəbbüs göstərmək və Cənubi Qafqazın sülh məramlısı titulunu özündə saxlamaq qərarına gəlib. Bu da Rusiyanın regionda mövqeylərinin ciddi şəkildə zəifləməsi demək olacaq. Bəlkə də bölgədən ayrılma prosesinin başlanğıcı. Bu baxımdan nə Qərbin sülh müqaviləsinin imzalanmasını tez bir zamanda başa çatdırmaq üçün İrəvana təzyiqlər artırması xəbəri, nə də Azərbaycan Xarici İşlər Nazirinin İrəvanı danışıqlara qaytardığına görə rəsmi Bakının Vaşinqtona minnətdar olması barədə açıqlaması təsadüfüdür. Marutyanın iddiasına görə Vaşinqtonda müzakirə olunan sənəd ermənilər və azərbaycanlıların regionda dinc yaşamasının və təhlükəsizliyinin təmin edilməsini də ehtiva edir. Amerika mənbələrinə görə həmin sənəd kifayət qədər mürəkkəb olacaq. Burada etnik azlıqların hüquqları və təhlükəsizliyi də nəzərə alınacaq.
Müəllif sənəddə Qarabağ erməniləri üçün xüsusi statusun nəzərdə tutulmadığını da vurğulayıb. Türkiyənin Ermənistan təyyarəsi üçün hava məkanını bağlaması Ermənistanın problemidir. Axaras xəbər verir ki, bu açıqlama ilə Ermənistan baş naziri Nikol Paşinyan çıxış edib. Paşinyan türkiyəli siyasətçiləri öldürmüş erməni terrorçulara İrəvanda abidə ucaldılmasının iki ölkə arasındakı münasibətlərə təsir göstərdiyini bildirib. O, abidənin ucaldılması zamanı hökumətin buna etiraz edəcəyi təqdirdə satqınlıqda ittiham oluna biləcəyindən çəkindiyini söyləyib. Qeyd edək ki, Flybon Armenia şirkətinin Türkiyə üzərindən Avropaya uçuşları 29 apreldən dayandırılıb. Buna səbəb kimi isə türkiyəli diplomatları qətlə yetirən Mənfur Nemezis terror hərəkatına Ermənistanda heykəl qoyulması göstərilib. Sülh məramlarının yeni komandanı Qarabağdakı separatçılara çoxlu vədlər verib, amma bu vədlərin də heç bir real perspektivi yoxdur. Sadəcə olaraq onların separatçıları bu və ya başqa yollarla qızışdırmaq niyyətləri var. Ötən gün Moskvadan da onlara ümidverici vədlər verilib. Bildirilib ki, yalnız Rusiyanın iştirakı ilə razılaşma və yaxud hansısa bir sənəd imzalanması mümkündür. Ona görə də separatçılar daha böyük istəklərə düşərək Laçının girişində quraşdırılmış sərhəd kəsit məntəqəsinin ləğv ediləcəyini iddia edirlər. Bunu Telegraf.com-a hərbi ekspert, ehtiyatda olan polkovnik Üzeyir Cəfərov deyib. O, qeyd edib ki, burada hansısa başpozuq dəstələrin Azərbaycan sərhədlərinə hücumu fonunda bizim tərəfimizdən onların zərərsizləşdirilməsi halları mümkün ehtimallar sırasındadır. Görünür, onlara belə bir tapşırıq verilib. 3 gündür ki, axşam saatlarında Rusiya Müdafiə Nazirliyi öz saytında sülh yaratma missiyası ilə bağlı məlumatlar verir. Bu məlumatlarda qeyd edilir ki, güya bu istiqamətdə atəşkəs pozulur. Atəşkəsin kim tərəfindən necə və hansı istiqamətdə pozulduğu isə qeyd edilmir. Əslində isə bu, görüntü yaratmaq istəyi ilə bağlıdır. Görünən odur ki, Azərbaycan və Ermənistan tərəfinin 3 gündür ABŞ-da apardığı sülh müzakirələrinə Rusiya sakit yanaşmaq istəmir. Ona görə də burada sanki vəziyyətin gərgin olması ilə bağlı görüntü yaratmağa çalışır. Polkovnik hesab edir ki, hazırda Laçındakı sərhəd buraxılış məntəqəsindən keçən ermənilərin Xankəndi deyiminə öyrəşməməsi də bir mənalı deyil. 1992-ci ildən Qarabağda yaşayan ermənilər bu şəhərə Xankəndi deməyib. Ona görə də onların bu ada uyğunlaşması bir az zaman alacaq. Amma ermənilər də anlamalıdırlar ki, onların uydurduğu adlar artıq tarixə qovuşub. Üzeyir Cəfərov sülh məramların komandanı Aleksandr Lensovun Bakıya gözlənilən səfərinə də münasibət bildirib. Əslində onun Bakıya hansı məsələləri müzakirə etməyə gəlməsi də sual yaradır. Çünki bu adamın heç bir halda Bakıya gəlməyə mənəvi haqqı çatmır. O, iki dəfə separatçılarla görüşüb və onlara hansısa məsələlərdə vədlər verib. Ona görə də bu adamın Azərbaycanın ərazi bütövlüyü ilə bağlı yanaşmasına aydınlıq gətirilməlidir. Düşünürəm ki, onun Bakıya gəlişinə də ehtiyac yoxdur.